Şamaxı rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan birbaşa alınmış radar təsvirlərinə əsasən 4 noyabr saat 17:30 radələrində Respublikanın şərq ərazilərində bulud sistemi izlənilir və mərkəzi Aran dağlıq Şirvan ərazilərində yağmurlu hava şəraiti qeydə alınır. Radar təsvirlərinə əsasən şərq ərazilərində arabir güclənən qərb küləkləri qeydə alınır. Proqnostik radar təsvirlərinə əsasən yaxın saatlarda mərkəzi Aran dağlıq Şirvan eləcə də Balakən Şəki zonasının bəzi ərazilərində müşahidə olunan yağmurlu hava şəraitinin davam edəcəyi gözlənilir.